track. Oh, I didn't know, kai phân dâu, ai bên yo. Gezdim çoğu, vay bım bol, aydınlandın kaygın yo. Olsun kurban palatkalar sana, ne olsun ünvan palatalar sana. Olsun şeytanlar rahat kalar, ayağın altına pullar. Əsəbi və səmimi, bak pünhan bəzən nəsimi. Bilənlər bilir, tək qaldırırsan təbimi. Şəra kəmalim, kəval olub. No crime, no gang, no sorts. Yani true man, never like a corpus. Within fun, within rhyme, walking looking for the orderlies. No crime, no gang, no sorts. Yani true man, never like a corpus. Within fun, within rhyme, walking looking for the orderlies. Zəhər belə dilə bal, səhər gecə hərə bal. Çox xoş bu minval, yaraşır üzvə sakal. Zəhər belə dilə bal, səhər gecə hərə bal. Görüz ve sakal. Şeha Kemal'im, Kemal olup değil. Ne bir şerabi sızılıp sılal olup değil. Gəlyan bizə atdı efirdən. Gəlyan girdi kameradan çıxdı belə. Atdığımız efirdən. Davam eləyirik də. Aynen. O intervyunu qutarmalıyıq dostlar və baş açmalıyıq orada nədən danışırlar ümumiyyətlə. Halbuki isə üstüye düştü uşaqlar. Bir nəfərlə kifayətləndirəm. 5 nəfərlə kifayətləndirəm. 365 günü bölmüşəm də. Bir dənə sən yoxsan, səni də daxil edəcəm ona. Yox, mən istəmirəm. Çox sağ ol. Təşəkkür edirəm. Biz dost ola bilərik. Məhəmməd. Yox. Səviyyə söhbətlər yalnız burada. Təzə qızına qızına yazışır təzə. Necə yəni? Neçə nəfərlə kifayətləndirəm? O çörək də burada. Yoxsan, sən də daxil edəcəm. Yox, mən istəmirəm, çox sağ ol. Biz dost ola bilərik. Qəlyan soxurdu. Bəs yaxşı.
elə bir insan çıxıb gələ bilər deyə bilər ki, paylaşımlarınıza stop Instagram. Deyə bilmək, nəyə görə deyə bilmək? Attılar. Kimsə nəsə attı. Girirəm, girirəm. Həmən. Kimdə? 18 dəqiqə əvvəl Baksel Fəridə göndərib. Odur. O da, hə? Təzdən gəldi. Odur. Baksel donation alırsə baxaq nə? Məncə. Okey, bir dənə də donation alırsə baxaq. Ben niye keçəm mənə main screen-ə? Nəyə? Hə, niyə keçdi deyəsən? Hə. Oy, bre, o qəlyanın eynir də ola. Ay, hələ ya. Son qəlyan əmici deyə o. Zarabatsız. Konkret son kalyan da emildiğinde paranın yenmediğini öğreneceksiniz. Baksel Ferid. Feride. Baksel Feride. Yo bu dünendi. Dünendi. Yoksa bugündü. Yo bugün. Asteroid. Fatime Hanım pulla bağ ver bize donate eliyip. Ve Baksel Feride hemşek kimi. Hemşek kimi üstü canı coşturan isim Baksel Feride. Ya orada bir yakınlaştık. Oy. Hazırsınız uşaqlar. Dərindən nəfəs alırsınız. Aldıq, verdik. Getdik. Başına böyle bu kimisi. Ay bilə, qollara vur deyə bu. Yazılan şəhərlərə. Qardaş riyaziyyatını konuşdurdu orada resk. Sevirəm söyüşləri böyüsü. Ən xoşladığınız söyüş. Ən xoşladığınız söyüş. Gələsə tapdı. Burdadır. Bumla xəritəsini. Aa, bumla xəritəsini, yıldız xəritəsinə bakalım dostlar. Xərçəng bürcü ilan ili. O bu nələr danış ola? Nərdən baxsan belə belə də ha. İlan günü il. Çalmıram. Nə alırsan? Bəy ilan bürcü də. Mən ancaq oxumağı bilirəm. Mən çalmıram. Olub mu ki şərhlərlə bağlı hüquq mühafizəsi? Olub mu ki? Olub mu ki? Kokarboxlu. Bəli, Kokarboxlazın əfsanə tradləri yadımıza düşür. Olub mu ki? Olub ki mən. Olub ki. Bilmirəm çünki hüquq mühafizə orqanlarını yəni rahat edeyim ki, mən də alt paltarımı göstərirəm hüquq mühafizə orqanlarını. Tursigi Matvi çatım diyor. Bəs yaxşı, Günel xanımı açıq saçıq geyimlərə sövq eləyən nədir? Deyir ki, belə geyinin, belə də olur. Bəli. Bəs bəlkə biri yazdı ki... Masturbatorla. Başqa şey istədi. Başqa şey istəyirdi, 365 günlərdə. Yəni açıqsız. O çərədə yazılın. Bir daha bu reyzə seçkədən qoy. Qoy, mən bu üstə qoyardım da. Sana bak, sizə ətat olun. Plus 18 çəkdikər az. Plus 18 nədir? Dinəndə götüvə açırsan, döşüvü çıxardırsan. Plus 18. 100 vata qalma qalsa la adam deyib. Sağımızı dəyişirik. İstəyirsən, sizə qədər çəkdikər alın. Onu da Azərbaycanlı şəkil təşkil. Azərbaycanlılar nə? Nə də türklərə var. Türklərə var. Deyir izləyicilərdən kimsə sizə evlənmə təklif eləyib. Deyib olub ama Azərbaycanlılar yox türklər. Türklər, respekt. Türkün türkdən başqa dostu yoxdur. 10 şurva. Çanakkale geçilməz. Konkret. Sabaha qədər buradayım. Nədən sonsuz türk olur? Azərbaycanlılar nə təklif? On deməyin də. Niyə? O məndə qalsın. Əmdi. Azərbaycanlılar nə təklif edir?
Bu ne müsahibat ola? Dostlar yani ya en ejdaha yani ki Azerbaycanlıların daha yakından tanıdığı jurnalistlerden biri Mehmet Ali Birant ve o böyle müsahibe alabilmeyip dostlar biz ya başa düşürsünüz ne demeydi bu? Leveli ben başa salabilirim. Başa salabilmirəm. Özümə də başa salabilmirəm. Kadın kenardı yoksa? Bla. Nasip et. Nasip et yarabbim. Adını çıxardı qoy ortaya da sen. Fırladır elinde tespih gibi böyle. Döşünü attı ona. Burada oraya şey attı. Göz tahtı böyle. Diyan da 5 dəqiqədə. Bilmediğiniz çok şey. İçki içirsiniz mi? Terbiyesiz sen. Sigara çekirsin. Yani dedi de. Gel yanmaz. Bir daha vur. Gel yanma aramız desin. Ver ağzına. Bir daha vur da çek ağzına. Neyle siz ilan? Çalırsınız. Patı koymuş. Neyle siz? Bariga. Patı koymuşsunuz. Dostlar, patı koyan illeri zahmet olmasa çata yaza. Yazın. Hansı iller patı koyur? Oh. Deyirsiniz ki, izleyicilerine açıqam 365 gün falan filan. Heç el olub mu ki, her hansı bir məclisə geçirsiniz? Daha doğrusu məclisə çağırıblar, amma həmin məclisi sizə başqa şeylə təklif edirlər. Yox, elə bir şey olsa, elə bir şey olur, çox gözəl çarşılayaram. Bu qaqaşdan bazarda satırlar. Xalyardan ucuzdur. Özüm övüm, kim istəyirsə evinə alsın. Qəlyan da üstündə gəlir. Qəlyan çəkən bürcləri yazın. Sözümü deyərəm, amma mən düşmənim deyil. Oy, bu nə nəfəsim kəsir. Sizcə xarici kişilər yoxsa Azərbaycan kişilər? Azərbaycan kişilərinə qurban olaram. Cünel Hikmətlidən efsanə racon. Azərbaycanlılar qala-qala qırağa niyə qismət oluram? Heç həyatınızda xarici kişilər olmuyor. Xarici kişi olmayıb, ola da bilməz. Azərbaycanlı kişi qala-qala qırağa niyə qismət oluram? Hansı dərəcədə Günel xanım Azərbaycan kişisiyinə münasibət saxlaya bilər? Hansı dərəcədə, nədir? Neçənci dərəcə, mason zatdır. Siz nə anlamda başa düşürsünüz? Bu dərəcədə, körümüz hayat. Masonlar. Neçənci dərəcədə Aziklər sizlə münasibət? Ne dedi? Salla. Ponçik. Evet. O geç, o məndə qalsın. Ona cavab verməyim. Abimi onu verməyim. Onu abime verməyim. Xərçəng bürcü ilan ili çalırsınız. Çox ehtiraslı bir şeydir. Oy, çox gözəl. Ehtiras gözəl şeydir. Harada geldi, orada. Bu çıxardı, batacaq hətta. Bu qaqaşı soxacaq içini axırda. Bəs bu ehtiraslı mənim dərəcədə yəqin ki, sərhət qoyulur. Bu qaqaşı var 20 mata intriqə yaradır. Hansı səviyyədir? Yəni, bunun bir səviyyəsi... Qaqaş axıyır. Bir dəqiqə gəlyan vur sən. Bir gəlyan gedər ha bu üstünə. Qoy qaqa ondan bir dənə, bir onu gözləyirik bayaqdan, yığışmışıq qəliyanın başına. Nəsə istədiyi cavabı alma. Şəxsi həyatınızda olan insan sizə xəyanət eləyərsə, hansı addımla ona cavab verərsiniz? Mənə xəyanət eləyərsən, xəyanət eləmərəm. Niyə? Alqış! Alqış, 9 bal. Keçdi. Pas attı, keçdi kəlləliyə. Verdi topu, keçdi kəlləliyə. Bəs yenidən o təzdən əsrəfin başa sizə müraciət edəsə? Bunlar nə deyib görüşüblər ümumiyyətlə, yəni ayrı-ayrı dünyalarlı insanlardır. Çünki o insanın tərbindən başqasına xəyatını səni dəyişmək keçibsə, demək ki, o
yenidən baş verəcək. Ona görə də birinci xəyanətdən X qoyursam, onunla da sən X. Məhəbbətə hə, xəyanətə yox. Xəyanətə X. X qoyanlar buradadır. Kişilərə 10 gündən qoyur. Təkiş ki. 10 gündən sonra. Bəli. 10 gündən sonra çatır qadın ekibdə. Əzab çəkmirsən. O əzabı çəkir. Kişilərə 10 gündən sonra çatır qadın ekibdə. 10 gündən sonra. Bəli. Günəl xanım. Hansı illər X qoyur biriniz? Nə? Bir X qoyuram üstə. Hansı illər X qoyur? X qoyan illəri yazın. Şey yazdılar. Şuşka qoyan illər. Şuşka qoyan illəri də yazın dostlar. Eki qoyan heyvanatlar. Kim yazı oğlum? Eki qoyan heyvan deyim lan sen. Meymun. Səlün. Meymun eki qoymursa mən dəyişinə bilmirəm. Suallarınız demək olar ki, hikməsdir. Göstərə bilərsiniz bizim üçün. Rave eləyən heyvan adı deyim, pişik. Bu paltarını göstərə bilərəm, amma bu paltarı geyinməm ki, maxı göstərəm alaq. Hooo, efsanə rəcaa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 a
Kafasını değişti. Deyirəm də çənəmə dəyir. Qaqa şimdi hop bağacaq. Hep bir gəl ya qoyacaq. Qaqa şimdi daha sonra işte. İndi deyə soyundurur. Ne? Sağlar ki daha bir soyundurur. Yine mi siz? Və belə bir şey deyim. Sizin bu addımlarınız sizcə sizin izləyiciləriniz tərəfindən nə dərəcədə sevilir? Mənim izləyicilərim tərəfindən çox gözəl sevilir. Aha. Bu xalalar sevmir, bir də gəlinlər. Evdə qalan xalalarından ərdə olan gəlinlər. Bağ evində qalan. Şəxsi həyatın, sosial şəbəkə. Krokodillər. Şəxsi həyatımda sosial şəbəkənin ikisini bir yerdə tutmuram mən. Ve hiçbirinde bir tane kurban eylemlerim. Şəxsi yaşında bir yer var, sosial şəbəkənin bir yer var. Günahansız xarici görkəm baxımdan çok cazibədar. Dəlib cazibəsi var bizim. Möhtəşəmdir. Da bilmirəm, axır. O cür varsınız. Siz deyim. Yəni, daxili aləminiz odurmu? Buyurun. Deməli, belə bir film var. Getdi bu. Hop, gələ-gələ cümə bir daha qoydu. Gəl, ya çəkirə gəlir, deyil mi? Məni tanıyanlar bilir məni. Məsələn, mən necəliyimi sübut eləməyə çalışdım. Mən necəyəmsə, məni elə qəbul edin. Mən sənə ya. Bəs yaxşı, elə olurdu ki, özünüzü sübut eləməyə çalışdığınız insan olur. Gəlyən qoyan jurnalist adı Ruslan. Qaqa adını tapdı. 50 manata intriqa. 50 manat. Gəlyən qoyan jurnalist. Ki gəlir. Gəldi çatdı gəlyən çıxartdı. Ay bir. Həş səndən nə sübutu istəyən yoxdur da öpürük sənə balam. Möhtəşəmsən. Əziz. Səbləşmə prost. Ağırda göstərəcəklər deyəsən. Həyatımda insan var. Yaşayın. Sevdiyim insan var. Göstər də bir. Təşəkkür edirəm mən həyatımda olduğu üçün. Onu da özüm görüb sevmişəm, özüm vurulub, özüm gedib onun nömrəsini alıb, münasibət qurmuşam. Əlimi çəkmərəm səndən. Təbii ki, bayaq suala dedim, 365 günü böyle. Qoyə bir dənə. Qoyər. Krokodil vallası deyəsən. Deyim ki, mən hər kəsi çox sevirəm. Sevdiyim, məni sevən hər kəsi sevirəm, məni sevməyənləri də sevirəm, tənqid eləyənləri, təhqir eləyənləri də sevirəm. Çünki sizin hər biriniz mənim Azərbaycanlı. Kral! Həyatımda insan da var, bir dənədir. Onu da dəyişməyi fikirləşmirəm heç kəsə. Bir dənədir, inşallah arta. Bir yaxşı adam olsa bir dənədir. Sənə bir dənəsi götürənməzi. Bəli, tək nəfərli deyil, tək kişinşi deyil. Cazibədar və belə deyək də. Səmimi və eyni zamanda cəsarətli müğənnimiz. Qoy da qaqaş. Səmimi, pol. Yenidən, belə deyək də,
video çekmişler eləyəcəyi, suallar verəcəyi, amma həmin çekmişler... Zor. Günel xanımın Instagram, Twitter, YouTube akkauntlarına like koymağı ve subscribe olmağı unutmayın. Biz like elədik. Qaqaş neler elədi o? Neçə dəqiqəli videodur bu? Baxıb qutaram mı? 12 dəqiqəli video. Bula. Oy mən. Niyə? Dayan da. Oy mən Leyla da. İçmiş uzaqım. Sən içmiş uzaqım. Ay mən. Ben artık hayatımda bu reallıkla yaşayacağım. Mesela necəsiz? Zarafatsız bura bir dəqiq gəlyan təşkil edin. Divara birini qoşduraq da, iki dənə. Ya da qaqaşın özünü alaq 50 manata. Oyda. Böyle 50 manata intriqa al. Azərbaycanda hər şey kartof qiymətində. Ed Behbudo. Kralsın. Respekt. Hayda. Hansı ilsen? İlan çalırsız. Getti, özü getti. Safe blue place. Safe blue place. Öpürük. Eyle. Ed çok zor insandı. Məhəbbət. Respekt. Ed'den maraqlı sənət var. Qoşub danışsın. Mütləq. Nə vaxt istəyir Ed'i gəlib qoşulub danışa bilər. Eynən. Şabxal yenə mırtdaşırıq qarşıdan yəyik. Ed'in də maraqlı sənəti var. Qoşulub danışsın. Sabahları mütləq qəbul eləyə bilərik Ed'i. Hətta hamıya aiddir bu. Sərdi. Yes, Discord'a gedib qoşulub waiting room'da bəkləyən hər kəsi studiyada alacağız. Alacağız. Sərdi. Sərio. Sərio. Yəni, ya rəhmət dağlayla dəyişməsi kimdə var? Var hamısı. Smart Home, indi də mənə atır. İndi Şamqala hamıya bir dənə şey atır onu. Lə, Smart Home. Smart Home, bayaq dedi, bax elbindən aşanda Smart Home. Şiirsən sən, rəngərimi çıxardı. Attı bir dənə. Hayda, arkadaşlar, sərdi. Sərio. Təsirindən çıxa bilmir. Məncə açım bir də baxım ona dalda. Deyir abi. Birinci sualdan sonra. Dəli Kürt deyir mən bioloqam, mənə də qoşun. Sabah yazıram onda sənə. Qabağa nöqtə qoyuram, sabah çağırıb soruşacağam. Tamam. Həmən bura sabahki Discord Ed. Bul beni Dəli Kürt. Edi yazıram. Haşın tarifini alacağız Dəli Kürtdən. Azərbaycanlıların koronavirüse karşı bulduğu panzehir. Haş. Ve arak. Deməli Ed. Şahbazzada da yazılmaq istəyir. Siyaslarımız olur. Dəli Kürt. Sabah Fatimə xanımın 5 dəqiqəli çıxışı olacaq. Şey, nə deyilən cinsi var? Tərbiyə ilə bağlı. Fətva verəcək cinsi tərbiyə ilə bağlı. Xutbələri olur o cinsi tərbiyə ilə bağlı bizim kanalda. Xutbələri olur, biz də qulaq asmaq istəyirik. Bir də ki, qızlar, doğrudan yəni ki, bizə yazın da, anavız nəyə görə sizə cinsi tərbiyə verməyib ki? Yəni, anavızı sevdiyiniz için pişman mısınız? Diye soruyorsunuz hakim bey. Ananıza anama bu gün de laf söyleyenin dilini koparır, el uzatanın elini kırarım. Efsane racon. Tamilat de rəssamədi, rəssamaha, deyir mənə qoşmayın. Yaxşı. Neden resim? Renkleri seviyorum. Özellikle sarı. Sardı. Sarıyor. Neden resim? Pas. Sardı. Sarıyor. Hmm.
Bundan sonra interviewlar belədir dostlar. Yəni ki, sual dalıca bir dən. Burada Beşiktaş və Galatasaray söhbətləri gedir. Ona görə demək istəyirəm ki, yaşa Fenerbahçe. Lay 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 lay. Rauf 1992 bir sən nələr elədi qatılmaq üçün? Yəni bayaqdan bizi host eləyir bir dəvi uğruna, o da yəqin özüdür. Hər şeyə əl atdı. Rauf, ara beni Rauf. Arayacağım səni Rauf. Hansı ilsiz ilan çalırsınız? Hansı ilsiz gəliyon? İlan gəlir, bundan soruşur. Hansı ilsiz gəliyon? Gettiler. Bir cünnədir, müşti. Yaşa Fenerbahçe. Lay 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 lay. Yaşa Fenerbahçe. Bu qədər. Fenerbahçe'ye ayrıldığımız sərdi. Ayırdığımız vaxtın sonuna geldi. Sərio. Gəliyən bürcü olan oğlan adı dindi. Rauf dincəl, sən zəyin vuracağım Rauf. Dağdırı. Gəliyən bürcü olan oğlan adı Rauf. Rauf, Rauf altta əqət 1992. Gəliyən bürcü. Rusla. Rusla gəliyən. Gəliyən bürcü. Rusla. Ağa qulu. Gəliyən bürcü ağa qulu. Ay, bre. Ay, öyle. Coşkun. Mən bir yavr eləm. Coşkun. Zor andı. Raf 3000 ildi qatılmaq istəyir. Oy. Raf, yığacam səni. Arayacam mən səni. Oy, be. Dakkılı. Nəsin deyimsə, dakkılı. Dakkılı. Dadaş. Evdən çıxa bilməyən gəlin bürcü. Elə qız adları yazın bizə. Evdən çıxa bilməyən gəlin bürcündə kimlər var burada? Mən sizə bir dənəsini deyim, Səriyə. Sərdi. Naza. Səriyə. Naza. Naza. Naza deyir aşağı. Naza. Alo. Naza deyib. Nazilə, düşsən. Ay bəniz. Kubila. Kubila her yere girir de. Kubila her yere bıkıdı bana ta. Kalyana. Kalyana kim yazdı? Kalyana. Seva. Şey Minaset. Gülputa. Gülbeniz. Gülnare. Yavaşça maskeni çıkarıyorum Seva. Qətibə. Ooo, Qətibə zlo yadda. Sənə deyim ki, Qətibə mat. Bir xoda mat deyib ki, Qətibə mat. Şamama. Şahsənəm. Şahanə. Muhtişəm. Muhtişəm. Ya slışıl puta. Puta madri. Özümüzü təqdim eləyib. Qəliyam. Deyinə dalım. Ay, videonun təsirindən çıxamıyorum arkadaşlar. Onu səhifəyə yox. Az öncə mən nə izlədim səhifəsi. Bizi bul. Bizi bul. Yeznəm İqballa sosial eksperiment. Videonun təsirindən çıxa bilmədik. Yeznəm İqballa videonun təsirindən çıxa bilmədik. Yeznəm İqballa kim birinci videonun təsirindən çıxacaq videosu? Sosial eksperiment. Sosial eksperiment. Ay, belə ya xeyrə orta. Dostlar, başqa heç nə deyə bilərəm sizə? Gözünüz maşallah bütün söhbətləri tutursunuz. Ya xeyrə orta. Malik yetimka. Oy.
Var dendi. Bize var dediler. Bu da güvenetta mı? Kenan yok diye kenansız darıxıram beni. Darıxırsan? Niye darıxırsız? Tursik giymemişim. Tam da bu. De, özüm hakkında bir şey demek istedim. Tursik giymemişim. Tam da bu. Bayağı açtım bıraktım geçsin havasını değişsin geleceğin. Çocuksan sen. Vedetta. Vedetta. Bottega Vedetta. Orhan neci sen? Kimse yazdı. Orhan neci ben ikna oldum. Evet, ben ikna oldum. Galyanla müsahibə videolarınızı Krisha Show hashtag ilə Twitter'da paylaşın. Hər yer bir sual. Bir dənə sual verdiniz, qoydunuz Galyandan çıxdınız. Krisha Show, baxaq burada, görə kim yaxşı suallar verir. Kenan Məmmətli buradadır. Mən darıxdım da sənin üçün. Səni burada görməyəlim. Bu da gəmənətdən. Bu kimdir? Prokast. Каждый стрим в одном... Охуенно выглядишь. Чё так? Бабка тащит стрим. Россияне, братва! Россия щедрая душа. Ахмат сила. Владимир Путин. Резки базукалар атылды. Лезгинкая кирды. Борис Ельцин. Шиша шоу. Гангаю за Россию, блядь. Базука бюрзиди. Сен дина базука бюрзиди. Kenan duydum seni. Kimisə səhər yetdi də qəbirsanlıqda söhbətə çağırmısan? Hə, olub məndə elə şeylər. Olub ki söhbətə çağırır. Olub ki söhbətə çağırmışam. Qəbirsanlığa çatmışıq ki Kanadanın baş naziri orada bizə. Ayırır, ayırır. Hayallerinin peşindən gəlir. Uşaq yatır burada dalaşmıyor. Qəbirsanlıqda çıxır ki məs uşaq yatır. Deyir. Bir olub ki avtobus astrolovkada saxlayıb. Heç kimin üstündə qəpi olmuyor. Rezki Kanadanın baş naziri əlində bir omuz qəpi. Gəlib avtobus şoförlə verim. Hətəm Nuri, Kamran Ağabalayev, Ata Abdullayev, Qəlyanlı, Qaqaş, Şampiyonlar Ligi. Kamran Ağabalayev ilə Ata Abdullayev kəllə-kəlləyə çıxacaq. Baxarsın. O birisi Qaqaşda şeyə çıxacaq, Qəlyan-Qəlyana. Qəlyan-Qəlyana. Getdilər, kim yaxşı? Nə elə, sən deyirlər, sən yaxşı eləsin. Va özüm ölüm deyirəm. Mən o Azərbaycan bəzi belə önəmli adamları var. Evə sən həm elə qəbul eləyirəm. Keçmişdən Hacı Zeynalabdin Tağıyevzə mən onu elə təsəvvür edirəm. Girdi hər yerə elə. Nəsihət verirəm. Hə, vəçinə. Bəlkə götürürüz bunu qoyuz bura. Hacı Zeynalabdin Tağıyev da la nə edə bilər? Nə demək olmazdı ona. Qəlyanşik. Hacı Zeynalabdin Tağıyevin qəlyançısı Fransada yaşayıb. Fransız olub. Bu özdə bu yaxınlarda Hacı Zeynalabdin Tağıyevin nəvəsi ilə danışmış, amma Belçikada yaşayır. Deyir ki, bəs babamın üstünə çox düşmür. Yəni, babasının adını tanımır, zarafat edir. Link yazaraq ata bilərsən, Yakardinio. Evet. Qəlyan Zeynal. İndi keçirik başqa intervyumuzə. Gecəviz xeyrə, Səftarovic, sənə də gecən xeyrə. Hər vaxtın xeyrə qarşı. Burada nədir tema? Nəyə hazır olmalıyam burada? Burada dərindən nəfəs alırsınız dostlar. Görək hara kimi baxa biləcəyik. Verəcək bu da. Keçeyim. Geç abi. Geç oldu abi. Hmm.
Salam əziz dostlar, hər həftə olduğu kimi Lentəsin canlı yayını sizi salamlayırıq. Bu həftə məşhur qonağımız aktrisa Pərvin Abiyevadır. Hoş gördük Pərvin. Hoş gördüm, aktrisa gəlib bura çıxdım. Nəhayət, necəsən? Şükür, yaxşıyam, əşin yolundadır, yaxşı olasın. Nə kimi yeniliklərin var? Şəxsi yoxsa iş? Hələ ki işdən danışaq, şəxsi hələ keçəcək. Bu qəliyan yoxdur, gətirirlər, hazırlayırlar. Bu qəliyan yoxdur, bu sıxılır. Bu qəliyanı hazırlayırlar. Gələcək. Bu idi Pərvini dartacaq. Böyük. Səs necədir uşaqlar? İnşallah çəkilsin. Videonun səsi zəifdir. Nargis qahardadır. Pərvinin səsi zəifdir. Qaqaşın səsi yaxşıdır. Eşidilmir deyirlər. Yuxumda Pərvin Abiyeva uy. Balaş çox civi deyə. Samolyotda gördüm bir dəfə. Pərvin Abiyeva samolyotda. İzlənmədən sil. Çox yaxında. Atış sərbəst. İndi səsi yaxşı gəlməlidir. Bir dənə baxın. Baxaq. Azərbaycanda da olacaq. Oktyabr ayında da inşallah bütün sinemalarda olacaq. Niyə məhz Pərvin Abiyevanı seçdin? Bütün sinemalarda. Amerikada getdin, girdin, izlədin, çıxdın. Yo, Malayziyada. Malayziyada yersən. Azərbaycanlılar özünə soruşur. Allah qorusun. Niyə məhz Pərvin Abiyevanı seçirlər? Zəifdir, polnudur səsi, belədir. Mənə də zəif gəlir. Düşünürəm ki, falan YouTube-da videonun səsi azdır, ona görə. Bizdə bir şey yox. Polnudur hər yerdə səs. Gəliyən yoxdur, ona görə. Pərvin mikrofon xarabdır, Elçin Kupurdur, səsçi oradadır. Necə başa salım sizə? Yəni, nəzərə alsaq ki, Azərbaycanda ən çox aktrisalardan izləyicisi olan mənəm, ən çox followeri olan mənəm. Bə nə dedik? Reklamım güclüdür, belə deyim. Sonra insanlar mənə maraqlanır. Yəqin ki, düşünürlər ki, Azərbaycan bazarında işləmək istəyirlər. Çox təbii, normal haldır. Azərbaycan bazarında da aktrisalardan ən çox yəni reklamı olan və tanınan mənəm. Mən elə gəlir ki, bu da var. Yəqin ki, görünüş önəmlidir onlar üçün, görünüş də var. Mən məsələn, son vaxtlar idmana daha çox gedirəm, daha Kaska çox anlaşıqlar edirəm. Sırf bu da həmən filmdə döyüşçü obrazını canlandıracağım üçündür. Yəni, döyüşçü obrazında çəkiləcəmsə, təbii ki, görmüş olaraq da o önəmlidir. Döyüşçü. Bu bazen o filmi çəkən yapım şirkətindən mənim bundan əvvəl bir filmimdə olub. Çıxan film onlardan çəkilir. Demək olar ki, mən onların artıq şirkətindən şirkət işçisiyim, onların aktrisasıyım, belə deyək. Şirkət işçisi. Bax, Pərvin Abiyeva gördüyü işlərdən daha çox onun atdığı adımlar, şəkil paylaşdı. Daha çox qalmaqal, daha çox belə deyək də, paylaşımları ilə müzakirə olur. Nə qalmaqalmış be, kimə çatırsan qalmaqal? 100 manata bir şey gətirmək. 100 manata qalmaqal yaradan adam tanıyıram mən. 100 manata qalmaqal yaradan adam adı yazır. Tənqidlərə açıqdır. Tənqidlə təhqiri qarışdırır insanlar. Tənqidə açıqdır bu. Təhqir yazanlar. Tənqidə hə, təhqirə yox. Eks.
Polisə də verin. Polisə də verin. Polisə, bunun qaqaşı polis idi də. Orada deyir, bayaq etiraf polisə verdiyim olub. Olub ki, polisə vermişəm. O təhbir yazanda. Özü deyir, bayaq. Polisə verdiyim də olub, normal. Karusel işlədənə də verin. Çörəyi vermişəm çörəkçiyə. Birində üstəlik. Problem yoxdur. Polisə verdiyim də olub. Pekarın işte. Başqa kimlərə verir? Qiymət zəldənə vermişəm. Deyə bunu haqq ver deyə burada. Polisə verəm bülüklər. Qəssaba da olub bir dəfə. Yox, yox, səhv edirəm, o olmuyor. Belə belə əmişmişi onlar. Qəssabla gəlir. Əmişmişi. Normal. Nərdən baxsa kral hərəkət. Qəqaş işdən çıxartdılar da sonra buna görə. Ayda. Nə adamsan, Pərvin? Hər şeyin niyə danışırsan? Ustalara verdim ya. İndi danışacağım, daha bir bir danışıyor. Uşaqlar, polisə verdiyim də olub mənim. Xahiş edirəm, mənə səhv başa düşmə. Bir bir. Din neçə ildir versən? Söhbətə çağırdığını da verim. Söhbətə çağırdığını da verim. Çağırma, sən dəyə söhbətə çatsa. Başqa. Söhbətə çağırdığını da verim. Şahlar, Pərvin abiyə bu söhbətə çağırsa gedmiyiz. Söhbətə çağırdığını da verim. Sonra kimə verim? Bir-bir deyir indi burada hamısını. Dalında durmağı istəyir. Mən onu görürəm. Yürü bəy kim oğlu? Məsələn, elə olur ki, əsəbi bir vaxtımda olur. Mən o söyüşü görürəm və... Götürürəm onu. Çox bir şeylər eləyə bilərəm. Nə? Nənə? Qanuni yoluna eləyə bilərəm, qanunsuz yoluna eləyə bilərəm. Çünki onların mənə elədiyi təkdir. Qanunsuz yolla? Çox, bu nə şeydi, təhdid. Sənə raca olsaq edirik. Təhdid səs tonu zadı, mən qanunsuz nələrsə eləyə bilərəm zadı. Yani, normal... Azərbaycanda yəni belə ayaq açıb yeriyir hə, amma. Belə şeylər normaldır, çıxıb deyir ki, nəmə onun götünə qoyaram, başını kəsərəm. Belə şey müsahibələri verə bilirsən, legaldır. Əcdaha, onu da bir də, bir də qoyaq. Əfsanəyi hatırlayalım də. Eləmə. Ya evə gəldin, qarşında böyləyim. Nə yapa bilirsin ki? Çox pis şeylər. Söhbətə çağırırsan. Çox pis şeylər. Evə gəlsən, dil daha çıxır. Qanunlu, qanunsuz. Polisə verdiyim də olub. Hər şey eləyə bilirsiniz. Həm lavaş arası. Bir çoxları yazır ki, Pərvin abiyyə bu özündən çox razıdır. Yəqin ki, o rəyləri özündə oxuyursan. Bu mənim divarımdır, qoruyucu divarımdır. Arxana bağla, arxana bağla. Mənim ətrafımda olan, mənə yaxın olan hər kəs bilir ki, mən özümdə razı insan deyiləm. Əksinə, mən əlaçıqam, ürəyi yumuşaqam, xeyr. Düz deyir bu, mən Pərvin şəxsən tayinəm. Yəni, düşmənim belə gəlsə, mənim köməkli istəsə, mən o köməyi əgər bacarıramsam, eləyərəm. Yürü bə! Düşməyə köməkliyi verir. Ya da ki, özüm elə göstərirəm. Yenə dedim ki, mən onu özümə qoruyucu divar seçmişəm. Pərvin Abiyevanı bugünə qədər ümumiyyətlə sponsor olubmu? Heç vaxt. Heç vaxt. Gətdiyin. Sponsor anlayışı mənə ümumiyyətlə çatmıyor. Aktrisa hara, sponsor hara. Yəni, filmin sponsoru olar, aktrisanın sponsoru olmaz. Ya da ki, müğənni deyiləm ki, mənim sponsorum olar. Təmin sövmə. Olar, bütün müğənnilərdə olur. Bəs belə deyək də, yaxşı. Şəxsiyyətində elə bir insan olubmu ki, sənə işlərində kömək olub, yardım olub? Yox, elə bir insan heç vaxt olmur. Mən çünki heç vaxt insanı puluna görə dəyər görmürəm. Nərdən baxsan, kral hərəkət. Puluna görə dəyər görmürəm.
heç bir kişi xeyrağı kimliyindən asılı olmayaraq, yaşından asılı olmayaraq, istər az yaşlı, gənc biri olsun kişi xeyrağını görürsək. Az yaşlı. Az yaşlı. Orta yaşlı. İnir alamı. 45 kaldır, çıtayı yükseltir. İstəyir risk grupunda olanlar olsun. Ne deyir, neyle mi? Saydıqlarını neler eləyir? Dedi ki, başımdan cevap deyəm. Heç kim nəsə deyə bilməz. Sən nəsə deyə bilərsən? Mən yox, mən kimə, mən başa nəsə deyim bax. Ah, zor. Ana danışır, ben bu lazım. Bir məqsəd qoyuram və o məqsədə doğru həmişə addımlayıram. Nə olur olsun, o məqsədə çatmaq üçün. Və çatıram da. O məqsədə çatıram, biraz daha böyüyünü qoyuram qarşıma məqsədə. Sonra biraz daha qoyuram. Böyüdə, böyüdə geri. Level. Mən həyatı belə yaşayıram. Mən bugün üçün... Sərdi. Sərdi yox. Sərdi yox. Pərfinə bak, kütür. Kütür. Nə zamandan bu belədir? Bəs Pərvin Ablıvan ürəyin belə deyək də ofsunlamaq, onun sevgisini qazanmaq. Ofsunlamaq. Ofsunlamaq. Gəl. Ofsunlamaq nərdən baxsa. Gəlsə, kimisə ürəyin ofsunluyursa, o vursan da belə, nə ürəyin masaj elə çıxardır, ofsunluyur. Kremlə azadına. Bəli, Pərvin Əbiyevan qəlbin qazanmaq istəyənə diqqət, qayğı və sevgi üçü birində döktün isti suyun içinə, qarışdırdın, verdin, opsunladın, yedin. Yeməkdən sonra sevgi qayğı attın ora. Biraz bir opsunluyursan qıraqdan. Bəli, intervyuya davam edəcəyik. İlərləyən günlərdə. Olub ki, heç olmuyub. Mümkün mü böyle bir şey? Dönüb arzuların qanatsız quşa. Evet. İndi isə keçirik. Bizim bir daha boost eləyəcəyimiz... Onu sabah eləyərik, iki dənə kino saytı var idi, biz onları boost eləmək istəyirdik. Onları sabah eləyərik, sabah başlayan kimi onları eləyərik, bəli. Dostlar, dünənləri bir dənə dəli tema tapdıq. Onun üçün istəmədik ki, ona tək baxaq. Onun üçün sizlə bir yerdə. Dünənki seriyası idi, bilmirəm, uyumur ki, onu seriyə çəkiblər. O da buna baxacaq. Gedəcək deyirsən mi? Davay da. Neçə dəqiqədir, nə dəqiqədir ne olur? Yox, axıra kimi getmək məcburiyyətində deyilik. Saxlayıb sabah da baxalım. Mən gülsəm yəni, iki dəqiqədən o tərəfə getməyəcək də. Getdik. Mənə çətin deyə bəzi videolara baxma. Hə, bu da elə. Dəli zarafatda. Baba, George Carlin'ə bax gəlir. George Carlin. Sərgi səhmənə. George Carlin. Stəkanlarla yarpamdır bak şəhələ. Yarpamdır bak. Natasha'nın ad günüdür. Sonra bir üçüncü zədə alınmışam. Natasha. Kostümü zədda fotlamışam qəşək. Smoking zəd. Sonra nasıl arvat şübhələndi evdən çıxanda. Bir de ara gedirsən belə bəzərif düzənib. Dedim hazırlığından altında gedirəm. Rojadan kimi şübhələndi. Səmir elə araba, arabada sandım, mən bunu arabada ya, mən şübhələnmərəm bura. Get, hara istəyirsən, gəlmə. Zarafatsız. Şübhələnirsən bununla, nəsə eləyir. Bəs mənə pürüsüm ondadır ki, arabada bir 9-cu sinfi qutaran kimi aldım onu. Baş oxuya bilmədim, Instagramdan zaten başı çıxmır. Pedofilizmə bir də şey göndərdi, bunda yumor. Respekt. Zarafatsız ala. Zarafatsız, Xəzər TV bu nə pidir zarafatlardır qoyur efirə ki 9-cu sinifi qutaran kimi qızı aldım nə deməkdir ha? Bu zarafatdır. Gülməlidir də brad. Aldım onu?
Daş oxuya bilmədi. Instagramdan zaten başı çıxmır. Arvada bir 9-cu sinifi qutaran kimi aldım onu. Daş oxuya bilmədi. Instagramdan zaten başı çıxmır. Elə bir Instagram haramısa paytaxtıdır. Nehi? Allah sənə güldürsün. Tampam burada bunu uğradıyor. Yiyan fıstın ya. Tamam mənim, hoş gelmişsiniz. Kakam, bunlar şüpheler. Onlar aslan. Açam falan, daha okşam da. Bu bir şüphelerdi be. Ben. Bunlar şüpheler. Olur sana ya. Afşan falan. Afşan falan, daha okşam da. Okşasan diyerdim ben, okşam sanki diyelim de. Ben. Ben. Sen şampanı da süzdürsen bura. Aha. İstemediğim. Kız gelen de aradan çıkacağım. Dedin görüp korkmasın seni. Problem yok. Dedin canını yerim seni. Korkacak da iyi. Ha biraz korkacak. Üzüyor da adamı. Aslında bunu evdeki arvada almıştım. Bu zalimin kızı bu kış tutan kimi o kadar bu cürtü hengelinden yedi ki. Evdeki arvada. Varmak işi olur bu boyda. Bir cürtü hengelinde yemeğin bir şeyi var da hamur ne kimi yer ha? Ne olur. Ona göre evet bizim koşmuş ha. Görmeyip ona göre. Kim görmüyor? Arva hengel görmüyor. Ha evde çarvat diyorum ha. Ha va. Burası şöyle. Gör. Bunlar aşağıda. Siz aradan çık. Siz aradan çık seni görmesin. Bildiğin. Bak dedim. Bir Merfet Kanazaklı süzdün onu. O kadar. Merfet Kanazaklı. Mahşen Tomlar sandı sen. Gittin ya da lan gittin. Ya bunu çağırdım. Gittin gittin gittin. Oy gospodi, что за insan? Sen. Привет. Привет. Daha heyecan götü yine ben. Taşlıdayız ama. Akak diye lan. Хорошо. Kadan al bunu. Я так соскучилась. Я тоже ел ondan. Senin kadan al. Sasa bak, sasa bak. Öyle bir karıdalı safer değil. Bu gagaş senarist ya. Yesli şu. Ben de ondan. Neyin yeri abi? En türü babası. Kara ciğerin atasıdır. Kaç deli panos geldi. Buruna bak, Zara buruna babası. Bak. İt burnu çiçeğidir. Demine böğreğin atasıdır. İt burnu et o şu. Peyser adı. Burnu mu? Ya. Sabah kanlı olsun burada. Peyser adı diyeyim sen. Yine. La pedofilizme gönderme. Evdeki arvat. Evet, la filin hortumunu okşuyor. Siz ona bilmeyin ne hortum. Bu ne zarafatlar da la Xəzər TV'nin efirində gedir. Bled, ahu yed. Özde fevralın 27-ci təzə çıxıb bu. Murat Dadaşov çağır Zeynur. Dağışan. Murat Dadaşov izləyirsə də oradan bizim bir Dağışan ekskavatır zəl. Bunları böyle götürsünüz. Pulla brabe. Baksel Fəridədən 100 bit. Baksın nereden baksan be. Kral hareket. Fevralın 27'si Nargis Kağan ad günüdür. Xaliyar vurur muyuz be abi senle? Nasip olur mu? Var bir hayalimiz. Alişka yek. Милый, спасибо тебе за то, что организовал такой прекрасный ужин в таком шикарном... Мен таптым нейне, мен же бун сэсын ала. Бахах просто. Чёре сэссиз, сэссиз нече ойнюлар? Сэссиз синема. Gagaş böyle gülmeli Neta ha? Senem! Neta! Konuştukça batıyorsun. Senem, Gagaş böyle daha gülmeli. Ben gülürüm sana. Ya Azerbaycan insanı yapma ya. Bu şeylere gülme mümkün değil ah yani. Şalvar giri bağ arasında yüngül. Biraz daha rahatsızlık hissedildi lan. Orada da seninle bir yakınlaştık. Şalvar arasına girdi ya. Orada orada bir yakınlaştık seninle. Sen gene çıkar da. Oy bula. Yok ben əsəblərim körlanır bu videoya bakanda. Atravma diye böyle şeylerinize bak. Qaqaş senaryi yazır. Qalan qalan. Kilimçi yazıb ki özümüz səsləndir. Belki özümüz səsləndirək. Davay da özümüz səsləndirsək daha zor. Oy be. Də
Mən qaqaşı səsləndirəm. Mən Nataşa olum. Mən qaqaş. Da qaqaş bizdit eləyir, mən onu səsləndirəm. Qaqaş mən oluram da. Mən Nataşa arada. Bu da taxtım. Ha necədir hədiyyə? Xoşuva gəlir. Yey dayan otan. Ha kostyumu da xodlayıb gəlmişəm. Deli. Elə demə də. Özüm də xortuma oxşuyuram. Çox gülməlisən. Ay da çıxıldı. Sən demədin bura gəlmə. Haş bilə. Bundan qorxuram, o dilə getsin. Haş, qaqaş, haşa benziyor. O dilə getsin. Güldüğü burada. Ha, sen de oradan bir tane peyser bozartmasın. Ne yersen sen? Harş. Ben harş. Ben de bir tane şey. Salmon üstünde kuru çörek. Altında da beris kisko. Altında da çay kala. Birinci. Lavaş arası kalyan. Ben bir de. Kalyan vermirler burada. Kıstati. Ged oradan iki de kalyan getirsen, düzüp koşursan. Oturursan üstüne. Aslında oturursan üstünde. Tezer versen kakaş kalyan üstünde oturup elini götürsen. Çekil ağzından. Ha ne var kalyan yoktu bəs ne var onun əvəzinə? Ha ne verəcəksən bizə? Arvad da 9 zifti almışam. Instagram'a girəm mi? Instagram'dan almışam. Elə bilir ki Instagram arası paytaxtıdır. Nəsə başa salın. Kalyan, kalyan. Kalyan getdin, xoddadın, oturdun üstündə gətirdin. Burada başa düşmək nə var ki? Ya mən ən yaxşısı sizə tütün verim. Mən indi day day da səsləndir. Dava sən day day səsləndir. Hə, kalyan gətir də görsən ki, Nataşa kalyan istəyir. Hani. Mən o bilmirəm indi kim. Olub ki, heç polisə də vermisən. Olub, mən bura gələndə küçədə ac bir pişik gördüm. Gördüm, iyi oldu, nəsə yemək çıxartdı, üçün kümat verdi, kim öz mənə sağlarsa. Ürəyim dözmür heyvanların ac qalmağına. Buna dinə geçsin, kalyanı getirsin. Hə, get kalyanı düzelt, getir. Söhbəti də çox uzatma. Ömərlim, evdəki arvadı deyirəm, ya o da kalyan xoş deyir. Eşidirsən, Instagram aran paytaxtıdır. Hə, yaman şeysən. Buna dinə bir şey geçsin. Ya, uşaqlıqda elə xortuma oxşuyuram. Həmişədən belə olmuşam. Bu geçsin. Bak bu. Geçsin. Kafa açır. Kafa açır. Bu benim kafamı açır. Sen şey kafa açırsan kardeş. Nataşa'ya lezzet elemedin sen. Git davay. Git. Twitter aran paytaxtıdır. Öğrenende gelersen. Ben de buradaydım. Siz uşaqlıqdan belə peysər olmuşsunuz, yoxsa böyüyəndən sonra? Valla bu dayı konkret güya roleplay eləyirdi. Girdi qoyma deyə qız olaq ya, afçant olaq. Sən nə arxadan vurmaq istəyirsən? Hə? Arxadan nə çünki? Hə? O arxası. Sən nə arxadan vurmaq, hə? Heç düşünmüsən bunun axırı nə ola bilər? Bəli, bu günlük bu qədər bəsdir. Ondan da. Qaqaş bilmir. Hayda, zarafatsız nə möhtəşəm insanlar var. Təsəvvür edirsiniz. Xəzər TV zarafatsız necə bu aşıbqalara yol verə bilir ki? Evet. Şot geldi, on şırvan. On şırvan. On şırvan. Hayda. Xəzər TV aşıbqadır.
Yo, həqiqətən insanın ürəyi ağrıyır da, yəni belə böyük böyük təntənə ilə, böyük hayku ilə Xəzər TV-nin rəhbərliyini dəyişdirdilər. Eyni zarafatlar, yəni eyni tip. Ümumiyyətlə onun o dəyişiləndən sonradır. Əlbəttə ki. O faciədir. Yəni o söhbətə gülmək ki, nə bilim, mənim həyat yoldaşım. Belə hallar baş verir Azərbaycanda. Bəli, 9-cu sinifdən qız uşaqlarını ərə verirlər. Və bu onun şey eləmir yəni belə. Eynən, bu o hadisəni qətiyyən yəni onu göstərmək də zor deyə, yəni teatrda, amma bu xiyar belə çəf başa düşünmür. Yumoristik göstərmək olar, ancaq başqa cür. Yəni bu hadisənin özü faciədir. O gülməli heç bir şey yoxdur orada. Bu elə də keflə deyir ki, elə bilir ki, Instagram aransa paytaxtıdır. Sən nə bilirsən bəs? Sən ümumiyyətlə Instagram haqqında nə bilirsən? Xortum bu, Zarafatsız Xortum ya. Xortum aran paytaxtıdır. Xortumu tanıyanlar varsa göstərsinlər bu videona, biz nə əlaqəyə keçsin. Xortuma deyin zəyin vursun. Eynən, nasıl bir Xortum ya? Canlı yayında back verən ilk proqram davam edir. Faytonçun ağzını kimə baxır? Faytonçun ağzı. Xortum Xorvatiyanın paytaxtıdır. Xortum da oradan elə bir şəhər var. Xortum. Xortum məncə Tayvan yoxsa Tayland. Reski Xortum. Taylandiya da Tayvan ikisindən birinin paytaxtı olmalıdır. Xortum. Sudan'dan Mogadişo. Somalido. Nədən Java? Belə də yazır. Kim nə yazar? Akver deyəm mən. Bizim bu hashtag'a gəlin. Bir çətin günlərdə qəhrəmanımız Krişaşo. Retweet olmuyor. Yapamıyorum. Private account. Okay. Qucaqlayırıq mədinə. Öpürük nə lan? Öpərmiyiz. Məclis gedir orada. Rafiq. Gördüm. Edi dayanmır. Edi Twitter'da, burada bit atır. Hər yerdə dayanmır Edi. Gündəmi məşğul eləyim biraz da. Onu bana eləyir. Sual verə-verə gündəmi məşğul eləyir Edi. Bunlar ancaq mention eləyənlərdir, hə? Hə, bunlar mentionlardır. Birazdan elə bilmişdim Krişa Show-dur, amma daha yaxşısı olub Krişa Show. Krişna, elə bildim Krişna Show-dur, amma daha yaxşısı olub Krişa Show. Edi yenə attı. Adını çəkən kimi tıp. Edi! Spider Edi. Krişa Show, odlar. Vüqarıq, Vüqarıq. Vüqarıqı bəli, biz gələcək günlərdə studiyamıza dəvət eləyəcəyik. Yerli sənətkar, DJ və möhtəşəm təşəbbüskar. Sizin sağlığınıza bir palkada getdik. Solidni şey olar. Solidni putulka. Solidni putulka. Səviyyə. Ömer o, Ömer oturacaq üstündə. Şeydən sonra, məclisdən sonra. Səviyyə. Krişa Show-da mənə 5 manatlıq kontu vurmaq istəyən qaqaş pul dedi. Uy, bula. Nərdən baxsan kral hərəkət. Retweet eləyə bilmirəm. Retweet yoxdur. Krişa Show belə. Hər zaman. Devam ki. Mən də var. Mən də var idim, canım. Canımsın. Şamı. Şk-şk, dünya sənsən, balam. Kimə yazıb şeyə, Şamı? Bəli, şeyləri oxuduq. Krişa, Şişa and Tea House. Qəşəng. Dəyərləndirin. Respekt. İndi bir dən Reski canlı yayında gələn followları dəyərləndirək. Burada back vermək olur, hə, amma. Instagramda da vermək olur, ancaq niyəsə bağladılar. Yazılarda limit var. Nə yazılar? Getdi, Ona qədər gəlib. Babat.
Bek veren Allah. Uşaklar. Ama lütfen efsaneye unutmayalım. Necesiz? Yani hele müsahibe dostlar. Söz vermirəm. Yalancı çıkmayayım ama təşkil eləməyə çalışacağım burada. Sizin için. Müsahibeler el olacak. Follow edem, follow edem. Hal hazırda ya onu eləyirik. Biz... Eynen bir de Fatimeden sabahda da xayiş edək, yəni irəliləyən günlərdə xayiş edək, o 9-cu sinifdə ərə verilmək və bu kimi temalar çox danışılmalıdır. Bu kimi temalar çox danışılmır deyə belə kauçukların əlində zarafat məmulatına çevrilir. Un və un məmulatları. Nərdən baxsan kral hərəkət. Evet, getdik ana səhifəyə və oradan Krişaşı o hashtag ilə hashtag. Bir dəqiqə hashtag'i tapaq da burada. Hashtag'i hatırlayalım. Hashtag'i hatırlayalım. Efsanesiniz dostlar. 1 milyon like Krisha Show. Güzel. Like'lar gelsin. Rais Palkom Krisha Show hashtag'i yazıb anca. Bu videoya Krisha Show'ya baxanda gülməkdən az qala. Oo, operativ dinləyicilər. İzləyicilər, həmin hikmətli günəldən efsanevi racon zəhmini. O belə baxanlar məncə başa düşməyəcək. Bal ayından qayıdan aynışan, hələ də sol tərəfim işləmir. Nəsib olur mu? Durdurak bilmeden bakıyoruz. Sabaha kadar Krisha Show. Sardı. Sarıyor. Sarıyor. Münhen'den Krisha Show izleyirəm. Yani nereden baksan kral hareket daha. Krisha Show. Nereden baksan kral bir şehir. Hoppa. Niye dünyamıza lərzə salırsan? Keçib Çin səddini canlar alırsan, qadını, qocanı elə çalırsan, dönmüsən bir əfi ilana virus, lənətə gələsən koronavirus. Koronavirus sərdi. İlan bürcüdür, çalır. Çalırsız, ilan ili, çalırsız. Hunandan, Tibetdən çıxmısan yola, sən arada ondan verə. Zordur, zor. Sən o infektdən ver. Dünya səyahətin uğursuz ola, ixtiyar qənimi döndün simbola. Düşəsən çobuğuna, koronavirus. Lənətə gələsən, koronavirus. Talimi küsübdür, bəxtini yatıbdır. Ağzım cırıldı. İnsanlar sarsılıb, gəmə batıbdır. Zülümün, qəddarlığın əlşə çatıb. Bax, Səlifəri də. Rəhmət oxudursan, Firona virus. Lənətə gələsən, koronavirus. Ala bu, şeydə yazan... Lənət oxu deyə, bu bürək... Ala bu, Təbrizdə bir dənə şeir yazan Şiddayidayın, Qaqaşın şeirini götürüb öz adı... Rədifləri götürüb, hə? Öz adına yazıbdır. Neçə yaşın var? Səni lənətə gələsən, korona... Her şey ya la. Aye jizim varam. Krisha Show. Respekt. Evet. Taliska geliyor. Vuruyor. Taliska! Krisha Show. Ariollar hepsi burada. Elçin Kupraba. Yine de. Kartalı zadı koduyu bakır ha. Mənlə eynidir. Orxan və oda 100% XP boost var. Oynayaq, please, please, please. Oynayacaq, Elçin. Sənlə oyun oynayacaq. Bir də irəliləyən günlərdə biz özəl bir dənə gün seçib elan eləyəcəyik ki, verilişdən sonra kimlərəsə maraqlıdırsa gəlib baxsınlar. Nərd çempionatı. Yalnız burada. Evet. İndi isə gedirik. Mən öcə oturmuşam, buradan. Zaravası, sən öcə oturdun. Qəliyana başladım uşaqla. Ama o 3000 illik tənhalığı keçdi də bu söhbət. 3000 illik tənhalığı, bilet. 3000 illik. Allah deyil, yeni şeyə gəlir, bilet.
Smart Home zaten yani böyle 3 minil tenha. Geçe Instagram'da da veriyorum ha follow back'leri. Instagram da alır dostlar. Yani nereden baksan kral hareket daha uşaqlar. Fikir verirsiniz. Yok diye böyle hareket. Lan bak vurdun çektin. Va va va. Çap çap. Şüm şat. Şüm ya. İki harekete bak. İki harekete follow back. Bak girirsen tema taptın. Şikarımı bulursan birinci. İki harekete follow back. Taptın oradadır. Ya yukarıda var idim. Söyle kanının çirsen. Şüm şat. Getti geldi. Şüm şat. Kayıttı. Vurdun şüm. Bak getti. Follow'lar var. Kapak kimi atır evvel. Durun bay. Yardım bay. Vurulacak go, reddikler. Go, yazın go. Aydın bol kızlar bol. Yazın doramanın go. Ya arkadaşlar şu hareketin krallığını kessene ya. Füze atayım mı? Ne füze? Bir daha bir daha baba füzeye bak. Cüp. Cüp gitti. Degdi abi. Taktik maktik yok ha easy. Tap, taktik tap, maktik tap. Yok follow back bam bam bam. Girdin bam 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 koydun çıktın. Kralsın baba. Evde kalan gelinler ve evlenen kızlar. Düşmenidir çobanın. Yumru yumru gayal. Döşleridir çobanın. Yumru yumru gayalar döşleridir çobanın. Mahnı ne şimdi? Çoban geldi. Çoban geldi. Şey, matası kredi yer çoban. Gel yanım. Raf dayan burayı. Raf dayan. Çoban adı Raf. Raf dayan. 1992. Geldim Ataskret. Instagram'dan çıktı. Koydu çıktı. Öyle. Ne adamlar var ama. Öyle. Durdu. İnanamıyorum arkadaşlar. Ya sayfaya bir retweet vurayım. Ne diyor 3 minildi gel yani çekilen pelevalını görmemişim. Alalım bakalım follow back isteyirler. Hemen geliyor. Geliyor oradan bir hemen tane sar geliyor. Bakalım. Keep it Efe. Alalım bakalım follow back'leri. Aa indi geldi bunlar. Ne iniyorsunuz az? Ejderha. Krisha, eyni çatı altında. Niye ben girişim. Follow eleyebilmirəm? Neçəsi dəqiqədən sonra dostlar. Elədik. Ancaq əmin olun yani hamının follow back'i veriləcək. Şərqdə canlı yayında follow back verən ilk veriliş. Motoskeletlə gəyri follow back'ləri var. Motoskeletlə gəldi, saxladıq. Follow back verə verə. Keçdik, getdik, dayanmadıq. Bəli, Twitter'da gənclərin İnkişafına büdcədən 1 milyard retweet ayrılıb. Dostlar, səhv eşitmədiniz. 1 milyard. Vurulacaq hamıya. Hamıya retweet. Retweeti vurulmayan qalmasın. Gəzdim can, məndin can, gəldin can. Sonra çakır gəldi, hə? Hmm. O hansı evandaki ustaya yenge deyir. Spara. Bu aşk. Plan program üzrə gedirik yenə. Eynən, eynən. Sərdi. Sərio. Sərio. Ednən Dəli Kürt. Ba, adımız düşüb dastana qızlar. Sabah. Bəli, sabahki efirimizdə varlar. O burada qalsın. Oradakı, bəli. Sonra kimləri telefon zəngini alaq? Sabahları Rav, sağ ol. Səninlə danışacağıq. Özvə yaxşı bax.
Mən getdim. Rauf kimdir ki? İkizlər? Ya ya. Ha, mən tanımıram, ha? Bilmirəm. Sabrazimin yaygın yayıldığı ərazilər. Mənim deyə Rauf'dan etsan raconlar gəlir. Bak, sel Fəridə. Fərid attı bir dər. Racon belə olur. Deyir zarafat eləm, gedməyim. Bak, sel Fəridə. Gəldi bir tufan, Rauf. Gitti bir boran. Rauf, yatma, mən sənə zəyin vuracam. Yatma prosto bir dər. Höfsanda saat neçədir bir dən yaz. Tez, tezə tez. Sonra deyirsən, mən maraqlanmırsam mən. İşimi yüzümə atıb sənlə mənə. Höfsanda saat, yaz. Höfsanda saat adı. Big Ben. İki tane var. Yok. Nə gülürsən, saati yaz da. Əcdas uşaqlar. Həqiqətən əcdas. 2.22, normalindir. Gülməkdən bizdə can qalmadı. Səndə can qalar, bir dənə yazın da mən. Gülməkdən bizdə can qalar, bir dənə yazın. Cəgiralar bizə yazsın ki, can qalar yoxdur. Baksel Fəridəyə Bakselin büdcəsindən 1 milyard bit ayırıblar. İnteraktiv olaraq çatı oxuyacağım dostlar. Nə yazsaz oxunacaq. Getdik. Lütfən bizə sevgi atmayı da unutmayın. Mükəmməlsən. Biz de insanız. Hamınıza bir-bir. Sevgiye ihtiyacımız var. Baba, oxu bunu da. Da. Oxu. İki badan bir qoz. Discord linklərinə də baxın. Bakacağız, bakacağız. Linklərə bir dənə düzəliş olunacaq. Yəni linklər barədə update gələcək. Elçin Cooper. Yes, Elçin Cooper yazdınız. Ət qoydun Elçin Cooper. Yazdın ona ki, mənə link zad. Mənə oxumurlar, mənə baxmırlar. Yuxum gəlir, bağlayın yataq, açıq qalacaq. Zabağa qədər buradayız. Ya onsuz da 7 dəqiqə sonra proqram bitir. Sıx dişini qulur. Pullar bura ver gəldi. Kimsə attı yenə. Kim attı? Bir bakacağız. Yakınlaşacağız bir o. Baksel Fəridə 100 bit. Show love. Gördün məhəbbət, necə love göstərir? Məhəbbətə hə, xəyanətə yox. Eynən. Krişa. Suallarımız var idi. Onun bir dənə chatla dəli təmaslara girək də. Haradadır o? Ya xeyrə orda. Sabaha deyə. Sabaha qal. Sabaha bəli. 1, 2, 3 dənə dəli sual. Yo, bunlar dünən olub. Yo, bu üçü olmayıbdı. Hansı? Sürəyəmə maqlayım. Ha, bunlar olmuyor. Ay sağ ol. Maladiyyət. Biri mən bayaq dedim, he? Maladiyyət. Maladiyyət. Bəli. Bəli, sizə bu sualla bəda eləyirik. Azərbaycan, əgər bütpərəst ölkə olsaydı, tanrılarının adı nə olardı? Bundan sonra bu rubrikanın adı Əfsanələri Hatırlayalım rubrikası olur. Hə. Muhteşəm. Nə var? Biz misal verək də, nədir ona? Mənə görə nə qulluq tanrısı? Əşi, otur nə verərsən, verərsən tanrısı. Getdik. Getdik, oxuyuruq. Tema getdi. Haş tanrısı. Haş tanrısı. Fəxrəddi, adio. Ad yox, fraza tanrıları lazım. Yəni ki, bütbərə... Qaş yandıran var tanrısı. Ayxan Əzizli follow eləyir. Ayxan Əzizli! Hər yerdə seni bulacağız oğlum. Seni bulacağız və follow edəcəz. Kubilay. Kubilay hər yerdə. Mama Güləv nədimi tanrısı? Kubilay. Üç hərəkətə tanrısı. Kubilay. Məndə kengulu çıxdı. Mirallah. Sabrazim tanrısı. Gəl ya, otur çıxıram. Sabrazim tanrısı. Astaf tanrısı. Astaf tanrısı. İkinci Heydər, Qəlyan tanrısı. Mən yox. Butalı köynəy tanrısı. Ərim yatsın tanrısı. Lazımdır. 3 millilin tanrısı. Qaqan Görnağaraşaq tanrısı.
Sumgayet'te 20 qəpik tanrısı. Əsəbiyəm sonra danışırıq tanrısı. Bunu da vurdurarıq tanrısı. 5 dəvdə. Vedat tanrısı. Mən şalvar ala bilmirsən daha üstümə kərpiz gəliblər. Nudat tanrısı. Oğlan narkoman çıxdı tanrısı. Patı tanrısı. 3000 ilin yalnızlığı. Baxıb siləcəm tanrısı. Patı tanrısı. Sevicka kökü kimdədir tanrısı. Xaricdə təhsilalı ölkəyə qayıtmaq tanrısı. Primorskiya manatdan tanrısı. Kilastan da ye tanrısı. De papacanı heç kimə deməyəcəm tanrısı. Çakçuk tanrısı. Evə yığma tanrısı. Yüzə xırdan olar. Sən ilk sən tanrısı. Pati tanrısı. Üstüvə zamok açılmasın tanrısı. Nüt tanrısı. Evli gəlin tanrısı. Həsən soxtu tanrısı. Sarı kök dəxlisi. Videodan sonra açaram tanrısı. Beş dənə, beş dənə götür görə kimi tabırı xəlilliyən. Kimikat tanrısı, ad boy vermə. Xəngəl tanrısı. Rusalka masaj salonu tanrısı. Ata Abdullah. Höfsa Malatdan tanrısı. Rafa gəl. Ayda, əcdasız. Poxlu məndən uzağı, soğansız olsun. Köhnə samovar alıram tanrısı. Köhnə samovarı unutmadıq. Köhnə samovar ya. Qoş girdi. Torpaq sot satıram. Zatalıysa köhnə samovar alıram. Sərdi. Sarıyor. Sarıyor. Bu rubrika sərdi. Beş var tanrısı. Pır tanrısı. Pır tanrısı. Getdi sənə gəlbənin tanrısı. Nə başım ağrıdı tanrısı. Sordu nə başım ağrıdı tanrısı. Gedək bizə kinoya falan baxaq tanrısı. Nereden baksan tanrı hareketli kinoya falan zor. Kinoya falan orada bir sardı. Falan dedin ya senle bir yaklaştık orada. Nereden baksan kral hareket tanrısı. Bakıp silirem tanrısı. Kömürü değiş tanrısı. Nazan sesi tanrısı. Opşini bağla bakı aç tanrısı. Mebe sifarişi Instagram tanrısı. Seviye putulka tanrısı. Yaşaydı. Beş var tanrısı. Xala qurban tanrısı. Üzr istəyirəm, həyat yoldaşım tanrısı. Ego tanrısı. Yaşayış tanrısı. Islak trusik tanrısı. Arxanı bağlayan tanrı. Peçat atvet tanrısı. Sən ilksən tanrısı, polisə verirəm. Polisə verirəm tanrısı. Burada bir göndərmə yaptın sanırım. Sərdi. Çox sərdi. Çox dərinə getmə mama qurban tanrısı. Çox dərinə. Öpürü uşaqlar sizi. Sizlə aynı çatı altında olmaq muazzam bir duyğu. Aynən. Namaste. Love. Lifçik tanrısı. Beğenirsin. I didn't know, kaifen so, I win yo. Guess in Joe, I win bo, I don't land in kaiken yo. Tula yola ve olsun kurban palatkalar sana, olsun kurban palatalar sana, olsun şeytanlar at kalar, ayağın altına pullar. Əsəbi və səmimi, bak Gülhan bəzən nəsimi. Bilənlər bilir, tək qaldırırsan təbimi. Şəla Kemal hep Kemal olub dil. Ləbim şərabinsiz cilib cilal olub dil. No crime, no gang, no sorts. Yəni true man, never like a corpus. Fun, we didn't rhyme, walking looking for the orderlies. No crime, no gang, no stories. And the true man never like a copolis. Rhythm fun, we didn't rhyme, walking looking for the orderlies. Zəhər belə dilə bal, səhər gecə hərə bal. Çox xoş bu minval, yaraşır üzvə sakal. Zəhər belə dilə bal, səhər gecə hərə bal. Çox xoş bu minval, yaraşır üzvə sakal.
didn't know. Kaifun zo, Ivan yo. Gezdin çoğu, vibe'ın bol. Aydınlandın kaygın yo. No, no. Altına pullar əsəbi və səmimi bak bühan bəzən nəsimi bilənlər bilir tək qaldırırsan təbimi Şəha Cəmal Cəmal olub No crime, no gang, no swords. Yani true man never like a corpus. Within farm, within rhyme, walking looking for the orderlies. No crime, no gang, no swords. Yani true man never like a corpus. Within farm, within rhyme, walking looking for the orderlies. Zəhər belə dilə bal, səhər gecə hərə bal. Çox xoş bu minval, yaraşır üzvə sakal. Zəhər belə dilə bal, səhər gecə hərə bal. Yarışırız və sakal Şəha Cəmal Cəmal olub
I didn't know, kaifen zor, I been yo. Gezdim çoğu, I been bow, I didn't landing, kaygın yo. Olsun kurban palatkalar, senen olsun ünvan palatalar. Senet olsun şeytanlar atkalar, ayağın altına pullar. Əsəbi və səmimi, bak bühan bəzən əsimi. Bilənlər bilir, tək qaldırırsam təbimi. Şəha cəmal et, cəbal olub dil. Ləbi şərab et, sözün et, sülal olub dil. No crime, no gang, no sorts. Yəni true man, never like a corpus. Fun, we didn't rhyme, walking looking for the orderlies. No crime, no gang, no stories. Yeah, the true man never like a cop police. We didn't fun, we didn't rhyme, walking looking for the orderlies. Zahat bile dile bal, sahat gece hara bal. Çok hoş bu minval, yaraşır üzübe sakal. Zahat bile dile bal, sahat gece hara bal. Çok hoş bu minval, yaraşır üzübe sakal. Pullar. Əsəbi və səmimi, bak bühan bəzən əsimi. Bilənlər bilir, tək qaldırırsam təbimi. Şəha cəmal et, cəbal olub dil. Ləbi şərab et, sözün et, sülal olub dil. No crime, no gang, no sorts. True man, never like a corpus.
positive fun within rhyme. All king looking for the orderlies. No crime, no gang, no stories. Yeah, the true man never like a cold police. Within fun within rhyme. All king looking for the orderlies. Zehir bile dile bol. Seher gece her bol. Çok hoş bu minval. Yaraşır üzübe sakal. Zehir bile dile bol. Seher gece her bol. Çok hoş bu minval. Yaraşır üzübe sakal. Altına pullar əsəbi və səmimi bak günhan bəzən nəsimi bilənlər bilir tək qaldırırsan təbimi Şəha Cəmal Cəmal olub No crime, no gang, no stories. Yeah, the true man never like a corpus. Within fun, within rhyme. All king looking for the orderlies. No crime, no gang, no stories. Yeah, the true man never like a corpus. Within fun, within rhyme. All king looking for the orderlies. Zehir bile dile bol. Seher gece her bol. Çok hoş bu minval. Yaraşır üzübe sakal. Zehir bile dile bol. Seher gece her bol. Yaraşırız və sakal Şəha Cəmal Cəmal olub Ləbin şərabi süzülüb sığal olub Şəha Cəmal kəkəkəkə
vibe'ım bol. Aydınlandın kaygın yok. Yo, yo, yo. Altına pullar Əsəbi və səmimi Bak mühan bəzən əsimi Bilənlər bilir Tək qaldırırsan təbimi Şəla Cəmal Cəbal olub No crime, no gang, no swords. Yeah, true man never like a corpus. Within fun, within rhyme. Walking, looking for the orderlies. No crime, no gang, no swords. Yeah, true man never like a corpus. Within fun, within rhyme. Walking, looking for the orderlies. Zəhər belə dilə bal. Səhər gecə hərə bal. Çox xoş bu minval. Yaraşır üzvə sakal. Zəhər belə dilə bal. Səhər gecə hərə bal. Görüz və saqqal Şəla Cəmal Cəbal olub Ləbin şərabi sızılıb Sılal olub
is on the track. Oh, I didn't know, Kaifun Zo, Ivan Yo. Gezdin çoğu, Ivan Bo, Aydın Landin, Kaygın Yo. Olsun kurban palatkalar, sana ne olsun ünvan palatalar. Senet olsun şeytanlar atkalar, ayağın altına pullar. Əsəbi və səmimi, bak günhan bəzən nəsimi. Bilənlər bilir, tək qaldırırsan təbimi. Şəha Cəmalı, Cəbal olub dili. Ləbim şərabi, sözünü tıqal olub dili. No crime, no gang, no sorts. Yəni true man, never like a corpus. We didn't rhyme, walking looking for the orderlies. No crime, no gang, no stories. Yeah, the true man never like a cold police. Rhythm fall, we didn't rhyme, walking looking for the orderlies. Zahat bile dile bal, sahat gece her bal. Çok hoş bu minval, yaraşır üzüve sakal. Zahat bile dile bal, sahat gece her bal. Çok hoş bu minval, yaraşır üzüve sakal. Pullar. Əsəbi və səmimi, bak günhan bəzən nəsimi. Bilənlər bilir, tək qaldırırsan təbimi. Şəha Cəmalı, Cəbal olub dili. Ləbim şərabi, sözünü tıqal olub dili. No crime, no gang, no sorts. True man never like a corpus.
fun, we didn't rhyme. Walking looking for the orderlies. No crime, no gang, no stories. Yeah, the true man never like a cold police. We didn't fun, we didn't rhyme. Walking looking for the orderlies. Zehir bile dile bol, seher gece her bol. Çok hoş bu minval, yaraşır üzüme sakal. Zehir bile dile bol, seher gece her bol. Çok hoş bu minval, yaraşır üzüme sakal.